Salam, əziz izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz qardaşlar, əziz izləyicilər, bugün biz ilk olaraq dünən çəkilişimizdə qeyd etmişdik ki, bizim Rusiyada yaşayan əslən Astaralı bacımız qeyd etmişdi ki, sabah tezdəndən İlham rəsmi ananın övladları üçün evinə stul və stul dəsti alınsın. Biz də gəlmişik bacımızın arzusunu, istəyini yerinə yetirməyə. Sabahınız xeyir, bazar olsun. Deməli bizə gözəl qardaş 6 ədəd oturacaq stol, 1 ədəd qabaq stolu verməlisiniz. Xahiş edirəm, qiymətlərlə bizi tanış eləyin. Bundan qardaş, dəsti gələr çıxır 300 manatdan. Ama bundan dəsti çıxır 270 manatdan. Qiymətlərində fərqlədir. Bu bir əşdən əşdədə ölçüsü bu 92. Deməli, əziz izləyicilər, artıq biz rəsmi ananın yeni mənzilindəyik. Bildiyiniz kimi bizim qürbətdə yaşayan, əslən Astarada olan bacımız bugünlərim, bax rəsmi ana, sizin evə, bax bu görülən stul və stulları hədiyə etdi. Bizim bacımıza nə ürək sözünüz var, buyura bilərsiniz? Arzum budur ki, Allah uzasın başından töysün. Qızlısa, qapısın açsın. Bacımdır, yox. Övladı var, övladı var. Allah övladını saxlasın. Amin. Uzasın başına töysün. Neçə övladı var, Allah gözünə şeyin eləsin. Amin. Övladlar da subaydı, inşallah Allah toy qismət eləsin. İnşallah toy qismət eləsin. Qızlıdır, oğludur, hamısına qismət eləsin. Amin, amin. Amin, inşallah Allah çox çox xeyir versin. Bir otu görə, roturun görə necədir, ay İlyas? Deməli, bax, rəsmi ana, bax, bu stulların 8 ədəd oturacaq, 1 ədəd qabaq stolun alınmasına bacımız 15 min rubl pul vəsaiti göndərdi və stulumuzun üstünün klyonkasına qədər. Yəni, bacımız qeyd edib ki, ən bahalı klyonkada alınsın. Rafiq, zəhmət olmasa onu elə rəsmiyyənə, Rafiqdən köməli sərin üstündə. Və bacımız qeyd edib ki, yenə öz maddi dəstəyimi göstərəcəm rəsmiyyənin övladları üçün. Əla, Allah çox-çox xeyir versin. Qonaqlı, qaralı olasın. Yəqin ki, çayımız olar. Bax, çayımız var. De görüm, bax, bu axşam necə yatdınız? Xahiş edirəm, o barədə nə ola bilər? İzləyəcək, dünən 2 gündür biz milləti, hamısının göz yaşına qərb olub. Mən millətə onu bilirəm ki, misalı mən nətər deyir, mən onu zeynə çıxa bilmərəm ki, o dünənə qədər ağlayıbdırsa onu mən. Ha, misal nədir? Milyon dənə misal kimi insanlar ağlayır. Misalda mən onların borcuna çıxa bilmərəm. O dünən mən burada onunla danışdım, onun gözləri doldu. Allah canını sağ eləsin. Valla hər kəs bu işə hamı sevinir. Hamı göz yaşı ilə sevinç göz yaşları tökürlər. Tək ki Azərbaycan vətəndaşı, Azərbaycan millətinin həmişə gözündən sevinç göz yaşları süzsün. Amin inşallah. Qaqaş, düzünüz zəhmət olmasa. Deyirsiniz, rahat yatdınız bir gecə. Rahat. Gecə necə yatdın? Ay İlyas. Yaxşı. Sərin yatdın yoxsa istilədin? Sərin. Və o bir evdə nətər yatırdın? İsti. Və istilənəndən durub ne yenirdin gecə? Bax, bax, tutaq ki, istidi, çıxıb ne yenirdin? Hə, karfkanını yenirdin. Ne yenirdin? Karfkanını yenirdin. Özünü yenirdin. Hə. İndi ehtiyac olmadı karfkaya. Hə, əla. Allah çox-çox xeyir versin. Allah çox-çox xeyir versin. Deməli, əziz qardaşlar, əziz izləyicilər, stol problemimiz həll oldu. İnşallah sizlərin dəstəyi ilə rəsmi ananın övladları üçün yataq dəsti və deməli şifoner alınacaq, alarıq inşallah sizlərin dəstəyi ilə Allah qoysa. Görə rəsmi ana gün ortaya... Ay rəsmi ana, abedənə hazırlayırsan. Heç dəyiniz yox. İnşallah bazarıq yer gətirəcəm 5 dərəcdən. Deməli, əziz izləyicilər, sabah. Sabah, deməli, bu həyətdə qurbanlıq heyvan kəsiləcək rəsmi ananın həyətində. Bizim, deməli, Almaniyada yaşayan Cəllabatlı, əslən Cəllabatdan olan qardaşımız tərəfindən qurbanlıq heyvan kəsiləcək. İnşallah mən sabahki çəkilişimizdə qeyd edəcəm qardaşın konkret ünvanını. İndi şifahi deyirəm, ancaq onu bilirəm ki, Cəllabatlı, əslən Cəllabatdan olan qardaşımızdır. Deməli, əziz izləyicilər, mən sizlərdən bir xahiş etmək istəyirəm. Daha doğrusu, bizə
Rusiyadan pul göndərən qardaşlardan xahiş edirəm. Əziz qardaşlar, deməli bizim 2 dənə göndərdiyiniz pulun kodu, 2 dənə kod yanlış koddur. Daha doğrusu yanlış deyil. Deməli bunlar mənim adıma limit olduğu üçün hal-hazırda bankdan çıxarda bilmirəm. Xahiş edirəm. Rusiyadan bizə bax deməli göndərilən kodu deyəcəm sizə. Deməli 600-588-063 ilə başlayan pulun kodudur. 3500 rubldur. Göndərən şəxs deməli Osmanova Zeynəb Şəfəq qızı tərəfindən göndərilibdir. Təkrar edirəm. Osmanova Zeynəb Şəfəq qızı tərəfindən 3500 rubl pul vəsaiti göndərilibdir. Həmən vəsait hal-hazırda bankdan çıxartmaq mümkün deyil. Xahiş edirik bu kodu yenidən bizə göndərsin. Və ikinci kod isə deməli 118-533-273 3000 rubldur. Xahiş edirəm. Bax bu qardaşda, bu göndərən şəxsdə bu işi, bu kodu bərpa etsin. Deməli bu kod isə Məmmədov Elçin Habil oğlunun adınadır. Xahiş edirəm gözəl qardaş, əgər bizi izləyirsinizsə, bax bu pulun kodlarını xahiş edirəm bərpa edin. Hal-hazırda bax bu 6500 rubl demək olar ki mənim üzərimdədir. Yəni bu rəsmiyə ananın evinə gələn puldur. Həmən 19000 manatın içərisindədir. Əgər siz bu pulu bərpa etməsəniz, həmən vəsait demək olar ki mənim öhdəlimdə, mənim boynumda qalacaq. Yəni bunu mən təxminən 3-4 gün bundan qabaq göndərilən puldur. Çox-çox xahiş edirəm. Bir daha təkrar edirəm. Osmanova Zeynəb Şəfəq qızının adından göndərilən 3500 rubl və Mamedov Elçin Habil oğlunun adından göndərilən 3000 rubldur. Çox-çox xahiş edirəm bizi izləyən qardaşlar, bacılar. Bax bu vəsaiti xahiş edirəm bərpa edəsiniz. Çünki bu vəsait mənim demək olar ki hesabımda, mən bunu hesablamışam 19000 manatın içərisindədir. Əgər bu vəsait bərpa olmasa mən məcburam həmən vəsaiti öz şəxsi vəsaitimlə bərpa edəm. Çox-çox xahiş edirəm gözəl qardaşlar. Çox gözəl rəsmi xala, çox sağ ol, əlin qolun var olsun, əziyyət verdi, əziyyətinin halallığını istəyirəm. Allah xoşunuz olsun, mən demişdim orada yox, burada. Çox gözəl, dediyini elədin də. Əziyyəti siz çəkməmsiniz, rəsmi xala. Deməli, əziyyəti mən çəkməmişəm, siz elədiniz. Çox sağ ol, Allah razı olsun, Allah razı olsun. Əziyyəti siz çəkməmsiniz. Allah razı olsun. Deməli, əziz Lezlə, biz gəldik Ətlas nənənin marketinə, buradan gəlmişik bəzi tərəvəz məhsulları almağa, rəsmi ananın oğlu ilə günorta yemək pişməsi üçün. Ətlas nənə, dünən deyirdin, çəkil səkində ürək sözüm var xeyirxah oğlanlara. Xeyirxah oğlanlara, Allah canları sağ eləsin, əlçiyə eləməsin. Üstümüzdən əlçi eləməsin. Allah belə oğlanlara ömür versin ki, belə kasıma küsur əl tutun. Oruçluq belə yəsin ki, onlara kömür olsun. Allah canları sağ eləsin. Allah dəyməsin, belə oğlanlar da hamıya kömür eləsin. Allah. Pomidor da ver, pomidor da ver, lobiya da ver. Şöyle var da ne kaka? Bak ya. Xiyar 1 manat 60 qəpik. 60 qəpik xiyar. Xiyar 2 manat 40 qəpik badımıza. 2 manat 40 qəpik. Atam. Yumurta 1 manat 50 qəpik. Çörək də dədə. 1 manat. Çörək var aşağıda. 50 qəpik. Lobiya. Lobiya. 1 manat 80 qəpik. Qışlıq. Kartof, pomidor, xiyar, badımcan, yumurta, lobiya. Hamısı. Cəmi nə qədər elədi? Cəmi 4 3 7 8 9 10 11 12 13 14 manat 40 qəpik. 14 manat. Ha, oldu. Hə, 14 manat. Ödəyirəm, yox, yazma. Hə. Ödəyirəm. Ödəyəcəyəm. Deməli, əziz izləyicilər, biz yenə Həzi marketdəyik. Bildiyiniz kimi
biz daimi ərzaqları Həzmi Marketdən alırıq, sərfəli qiyməti olduğu üçün. Deməli, bizim bugün Həzmi Marketə gəlişimizin məqsədi, bayaq videomuzun əvvəlində gördük ki, Rəsmiyyə ananın evi üçün biz stul dəsti aldıq gətdi. Bizim Rusiyanın Qazan şəhərində yaşayan, əslən Astaradan olan bacımızın göndərdiyi 15 min rubulla, yəni həmən vəsaitlə. Və təxminən 20 dəqiqə bundan qabaq bizə həmən stulları aldığımız satış məntəqəsinin rəhbəri bilib ki, biz həmən işi, yəni həmən stulları ehtiyacı olan, yəni az təminatlı ailə üçün aldıq, yəni Azərbaycanın xeyirxah insanlarının deməli aldığı evə aldıq və həmən qardaş, yəni satış məntəqəsinin rəhbəri dərhal bizə zəng vurdu və bizdən xahiş etdi ki, onunla təcili olaraq görüşək. Biz getdik, həmən qardaşla görüşdük, həmən satış məntəqəsinin sahibi bizə çıxartdı, yəni 40 manat həmən stola verdiyimiz 370 manatdan 40 manat geri qaytardı və xahiş etdi ki, mən bunu bilməmişəm, siz bu işi xeyriyyəçi niyyəti ilə edirsiniz və bu 40 manatda məndən sizə kömək olsun. Biz də dərhal Qazanda, Qazan şəhərində yaşayan bacımıza zəng vurduq, bildirdik ki, yəni sizin göndərdiyiniz həmən 370 manatdan, 370 manatdan. Deməli, satış məntəqəsinin rəhbəri bizə 40 manat pul vəsaiti qaytardı və bacımızı bizə qeyd etdi ki, siz necə istəyirsiniz, hansı istiqamətə istəyirsiniz, sərf edin, yəni o pul sizin ixtiyarınızdadır. Biz isə qərara gəldik, bacımızdan da məsləhət etdi ki, yəni bizim kəndimizdə bir kasıb ailə var, yəni Bakı şəhərindən təxminən 2 gün bundan qabaq gəlibdi, biraz da səhhəti ilə bağlı problem var, elə körpə uşaqları var və bacımıza məsləhət etdi ki, həmən vəsaitə o aliyə ərzaq məhsulları alaq və bacımız dərhal qeyd etdi ki, çox gözəl, tədbirə layiqdir. İndi biz buradan həmən 40 manatlıq pul ilə ərzaq alıb və aparacaq qeyd etdiyim kimi həmən adını çəkdiyim az təminatlı aliyə. Allah bir daha canınızı sağ etsin, ömrünüzü uzun etsin inşallah. Bir çək? 20 manat 80 gəl. Hə, 20 manat 80 gəl. Deməli, biz əziz izləyicilər bəzi tərəvəz məhsulları da alacaq. Onun üçün də biz təxminən 20 manat 80 qəpili ərzaq aldıq. İndi yollanacaq tərəvəz məhsulları satılan yerə və əgər yerdə qalan deməli 20 manat 20 qəpiyə, 19 manat 20 qəpilikdə geridə qalan tərəvəz məhsullarını alacaq. Əlavə vəsait qalsa və bacımızın özünə inşallah təqdim edəcəyik. Nə qədər etdi zəhmət olmaz? 20 manat 80 qəpik. Başdır. Deməli, hər izləyicilər, biz bugün təsadüf 2 dəfə Əsbəb nənənin yanında olduq ərzaq bəzi məhsulları almaq üçün. Əsbəb nənə zəhmət olmasa, deməli, bizə ad deyəcəm, mallar verəsiniz, xahiş edirəm. Hə, lobiyanı da qoyuraq. Deməli, əzizləyicilər, artıq biz bayaq qeyd etdiyim kimi bacımıza ailəsi üçün aldığımız bax məhsullar buradadır. Əsas nənədən aldıq, bildiyiniz kimi Qazan şəhərində yaşayan əslən Astaradan olan bacımızın göndərdiyi 40 manatın 20 manat 80 qəpiyini biz Həzmi Marketdə xərclədik və yerdə qalan 19 manat 20 qəpiyi isə Əfraz nənənin yanında biz xərcləyəcəyik. Əfraz nənə, bizim cəm borcumuz nə qədər etdi? Sizin borcunuz 20 manat 30 qəpik. 20 manat 30 qəpik. 20 manat 30 qəpik. Çox gözəl. Deməli, Əfraz nənə, izləyicilərimiz o gün sizin çəkilişə baxıb, məndən xahiş ediblər ki, çalışdığın qədər Əfraz nənədən də bazarlıq elə, qoy Əfraz nənənin də alveri olsun. Allah köməyiniz olsun, Allah dəyməsin. Allah Elşan da bizim üstümüzdən əksik eləməz. Sizin kimi oğlanları belə başınız uzu olsun. Belə kasıba, küsuba, əl tutursunuz. Allah həmişə sizi belə varınızı, pulunuzu başın. Bu məhərrəmlik yiyəsi kişi, oruçluq yiyəsi kişi. Yox, kişi demədə xahiş eləmək təzindən. Allahımızın adı, Allahımızın yolunda. Böyük ucu Allah demək lazımdır, xahiş eləmək təzindən.
Deməli, bax, bunu da ətrazdan Rusiyanın Kazan şəhərində yaşayan, bizə Nurpaşa doktora dəfələrlə yardım göndərən, Xəyyam kişinin evinə və digər az təminatlı ailələrə dəfələrlə yardım göndərən bacımız tərəfindən bax bu günlərim bu işlər görünür. Allah əvəzin versin, Allah başa düşsün. Bəyəxsə dedi, şifahi dedim də rəsmi ananın evinə. Bildim. Gördüyünüz kimi nələr aldı. Bax o bacı. Hər şey. Bu məhsullarda bax bizim gücümüz çatanı kömək edir. Sakinsin abla. Çox sağ ol. Elşənin atasına rəhmət eləsin. Ölənlərinə rəhmət. Şəhid ailəsi kimi kim kimə kömək durur, Allah onun başını ucu eləsin. Amin inşallah. Rafiq, zəhmət olmasa bazarlıqlara yığ maşınıza. Bəli, bəli, yığ zəhmət olmasa. Əziz izləyicilər, biz hələlik olaraq bax bu bacımızın adını və özünü lentə götürmürük. Hələlik olaraq ancaq bacımızın oğluna bugün göndərilən yardımları biz təhvil verəcəyik. Baqaş, necəsən? Nə var, nə yox? Deməli, bax, sizə bu günlərim təxminən 41-42 manat dəyərində ərzaq və tərəvəz məhsulları alınır. Bizim yaxın gecə zəhmət olmasa, Rusiyanın Kazan şəhərində yaşayan əslən Astaralı bacımız tərəfindən göndərilibdir. Allah razı olsun. Rafiq, zəhmət olmasa boşal. Yox, sən bura qoy. Yaxşı. Sən orada dur. Orada dur, oradan daşı. Yox, ora sonra özləri götürər. Gözdə qaqar. Axırda götürərsən. Tələsmə, tam tələsmə. Ha, çörəyə qoy evə. Qalmaz ki, nəsə. Nəzarət edəyəm. Yox, tər gəlmiz. Oldu, qaqam. Çox sağ ol, şirin ağzına. Allah canınızı sağ eləsin. Çox sağ ol, qaqam. Allah razı olsun. Bunları evə səhərinə qarşı qoy, gün qurxaram. Deməli, əziz izləyicilər, biz bugün də Cəvahir nənənin qonağıyıq. Cəvahir nənə, necəsən, nə var, nə yox? Sağ olun, qadam, çox sağ olun. Vəziyyətin zadın. Hoş gəlmişsin, sağ olun, qadam, çox sağ olun. Allah razı olsun, Cəvahir nənə. Sağ olun. Cəvahir nənə, o gün yadınızdadırsa, əgər mən sizə qeyd etdim ki, bizim Rusiyanın Murmansk ablasından Apatit şəhərində yaşayan qardaşlarımız qeyd etmiş ki, Cəvahir nənə üçün hər ay ərzaq pulu göndərəcəyik. Bugün qardaşımız deməli sizə 2600 rubl yardım göndərdi. Yəni qeyd etdiyim kimi Rusiyanın Murmansk oblasının Apatit şəhərindən, yəni Azərbaycanlı qardaşlar tərəfindən bu gün sizə 2600 rubl pul vəsaiti göndərdilər və mən gəlmişəm həmin vəsaiti. Allah canınızı sağ eləsin, oradakilərin də canını sağ eləsin, Allah onların da başından töysün, oradakiləri də Allah qorusun. Allah hamınızın canını sağ eləsin. Siz ki, bax, oradakilər də, siz də, bax, mən kimi kasıva, nə bilim, xəstiyə əl tutursunuz, Allah canınızı sağ eləsin. Oradakilər orada qorusun, sizləri də burada qorusun, qadın qalmışsın. Allah deyməsin. Oradakilər də Allah qorusun. Amin. Allah onların həmişə başından töksün. Amin. Canlarını sağ eləsin, qadınlar. Çox sağ ol, Cavar nənə. Bax, Cavar nənə, 66 manat. Xahiş edirəm, bir dənə sahib pulunuzu görün. Həqiqətən də 66 manatı, yoxsa kəsir. Yox, düzdür, sağ olun, Allah canınızı sağ eləsin. Çox sağ ol, şirin, ağızdan xeyir işlərə istifadə edəsin. Çox sağ olun, Allah deyəsin, başından töksün. Çox sağ ol. Allah onları da orada qorusun. Ürəkləri nə formada istəyir, bax, sizi də onlar da orada. O cürə saxlasın, o cürə Allah başınızdan töksün, qurban olun sizə, başınıza döyün. Çox sağ ol, Allah razı olsun. Biz zaten yeni çay gətirin sən. Allah var eləsin, vaxtımız azdır. Deməli, elə istəyirik ki, bugünkü çəkilişimizi bax sizin evdə yekunlaşdırır. Sağ olun, qadanım. Allah deyəməsin. Deməli, Rafiq qardaşım. Allah sizin də canınıza sağ eləsin, başınıza döyün. Bir dənə zəhmət olmadı, stop elə. Deməli, əziz izləyicilər, dünən axşam bizim hesabımıza Rusiyanın Moskva şəhərindən Gürcüstanlı, deməli, Nazarlı kəndindən, əslən Gürcüstanlı olan Nazarlı
kəndindən Natiq qardaşımız 3000 rubl vəsait göndərib ki, Rəsmiyə ananın yeni evinə, həyətinə deməli sopaların alınması üçün inşallah qardaşın da arzusunu, istəyini biz yerinə yetirəcəyik. Çox belə olsun. Və İlhamə ana üçün, İlhamə ana üçün deməli Moskvadan Tərtər rayonunun Qaraqoyunlu kəndindən adının çəkilməsini istəməyən qardaş üçün isə İlhamə ananın evinin tikintisi üçün 1000 rubl pul vəsaiti göndərdi. İnşallah həmin vəsaiti də biz gələcəyik deməli əlimizdə olan 3182 manatın üstünə Allah qoysa. Və deməli bir nəfər şəxs isə, bir nəfər şəxs isə Qaryağdı kişinin bacanağı oğlu deməli Emin qardaş üçün 10 manat göndəribdi. Deməli Şuşalı qardaş Bakı şəhərində yaşayır. Şuşalı qardaş 10 manat Emin qardaş üçün göndəribdi. Əziz qardaşlar, əziz xeyirxah insanlar, mən qeyd etmişdim, Emin qardaşın bir aylıq, deməli 300 manat məbləğində həkimə gedib gəlməsi və restitinə pul lazımdır. Onun üçün də sizlərə müraciət edirik. İnşallah ayda cəm şəkildə 300 manat Emin qardaşın, yəni qaryadı kişinin, deməli bacananın oğlunun müalicəsi üçün bir ayda 300 manat pul vəsaiti tələb olunur. İnşallah sizlərin dəstəyi ilə hər ay həmən vəsaiti biz toplayıb verəcəyik Emin qardaşa və Emin qardaşın atası isə Emin qardaşı aparıb ayda bir dəfə müalicəsini elətdirib inşallah gətirəcəyik. Əziz izləyicilər, əziz qardaşlar, mən bugünkü çəkilişimizi bununla da yekunlaşdırıram. İnşallah sabah yenidən sizlərlə bir yerdə olacaq. Azərbaycanın qəhrəman mərd oğullarının göndərdiyi yardımlarla sizləri tanış edəcəyik. Hələlik olaraq sizlərdən ayrılıq. Allah sizlərdən yar olsun. Allah hər zaman üstünüzdə olsun. Allah qazancınızı bol etsin. Amin. Çox sağ olun, gözəl qardaşlar. Amin.